Qonağımız Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənizadədir. Çingiz müəllim, xoş gördük. Sabahınız xeyir. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Çingiz müəllim, buyur. Buyurun, buyurun. Baş verən hadisələr ötən gün xüsusilə Azərbaycanın tam suveren haqqıdır desək, yanılmarıq. Çünki dünya ictimaiyyətinin müxtəlif cür buna yanaşması sərgilənsə də, amma istərdik bu hədəflərin nəyə hesablandığını və legitimliyinin nədən ibarət olduğunu sizdən eşidək. Əvvəla qeyd edeyim ki, hər bir dövlət özünün suveren ərazisində hər hansı bir silahlı qiyam, ixtişaş, separatist meyilli silahlı dəstələrin ləğv edilməsi ilə bağlı atdığı adamlar da müstəqildir. Yəni, o qərarı dövlətin özü qəbul edir. Necə ki, Rusiya Federasiyasının prezidenti də bu hadisələrdən bağlı açıqlamasında dedi ki, Azərbaycan öz ərazisində antiterror əməliyyatları keçirir. Bu, beynəlxalq hüquqla tamamilə üst-üstə düşür və Azərbaycan dövlətinin də təbii ki, səbrinin son həddi var idi. Və son aylarda artıq sanki Qarabağda olan erməni silahlı birləşmələri və separatist dəstələrin üzvləri hər gün ateşkəs rejimi pozurlar. Sanki bizə 44 günlük müharibədən əvvəlki dövrləri, yəni 2020-dən əvvəlki dövrlərə gətirib çıxartmış ki, hər gün biz eyni şey işlirdik, Müdafiə Nazirliyinin ona münasib açıqlamalarını işlirdik və amma 2 gün bundan öncə artıq bir gündə, yəni 4 polis əməkdaşımızın, 2 mülki şəxsin minaya düşüb həlak olması və ondan sonra eyni zamanda da həmən müddətdə həm Gədəbəyin, həm digər istiqamətlərdə ateşkəs rejiminin pozulması təbii ki, Azərbaycanın artıq son səbir həddi idi və bu olmalı idi. Başqa bir şey də qeyd edeyim. Yəqin ki, siz də, mən də, bizim Azərbaycan Respublikasının bütün vətəndaşları da dövlətdən bu məsələyə son qoymağı tələb edirdilər və arzu edirdilər və eyni zamanda bizim işğaldan azad olunan ərazilərdə apardığımız abadlıq, quruculuq işlərində rahat gedib işləmək istəyənlərin, öz ata-baba torpaqlarına köçən insanların yavaş-yavaş köçürmə prosesi gedib, sərbəst və təhlükəsiz yaşamaq hüquqlarının pozulduğunu görürlər və hamı narahat idi. Və bilirsin, mən bugünlərdə Laçından gedib artıq məskunlaşmış və sevinclə belə bir ay qaldıqdan sonra bir neçə günlük Bakıya gəlmiş bir ailənin qonağı oldum. Deyirik, Çingiz mənim, bu cür atışmalarda, bu cür təxribatlardan biz yana rahat o ərazidə yaşaya biləcəkmi? Doğrudan sualı cavab tapmaq çətin idi və yenə də baxırdın ki, müxtəlif istiqamətlərdən Ermənistanla əlaqə yaradırlar, silahlar daşıyırlar, minalar daşıyırlar, ondan sonra istehkamları qururlar və s. və bunun son həddi olmalı idi və Azərbaycan dövləti özünün suveren ərazisində konstitusion quruluşunu bərpa etmək üçün hələlik, lokal hərbi əməliyyatlara başlamalı idi və başladı. Və bununla bağlı Azərbaycan dövləti müxtəlif dövlət başçılarını və müxtəlif təşkilatları qabaqcadan məlumatlandırmış. Yəni, Azərbaycanın dünən səhərdən başladığı bu lokal antiterror əməliyyatları tam beynəlxalq hüquqa, Azərbaycan dövlətinin qanunlarına uyğundur və bizim məqsədimiz o bölgədə olan Ermənistanın silahlı birləşmələri və separatçı rejimin silahlı birləşmələrini, onların texnikalarını məhv etmək və bu bölgədə konstitusion quruluşu bərpa etməkdir. Siz baxın, Azərbaycan dövləti əməliyyat başlamamışdan öncə həmən bölgədə yaşayan etnik erməni azlığına bir müraciət ünvanladı. Və o müraciətdə bir maraqlı məqam var ki, dövlətimiz deyir ki, siz separatçıların əlində bir alətə və girova çevrilmişsiniz. Biz sizi xilas etməyə gəlirik. Sizdən siper kimi istifadə etməklə o rejimin törtöküntüləri, dırnaqarası rəhbərləri pul qazanmaqla məşğuldurlar, xaricdə əmlaklar almaqla məşğuldurlar və sizi girov kimi saxlayıblar. Əslində, bu antiterror əməliyyatı həm Azərbaycan vətəndaşlarının hüquq və təhlükəsinin təmin edilməz, həm də orada olan etnik, o kasıb, yazıq, bu separatçı rejimin əlində bir girova çevriliş minlərlə erməni vətəndaşının, daha doğrusu erməni millətindən olan insanların, onlar hamısı Azərbaycan vətəndaşıdır, onların azad olunmaları istiqamətində, onların sərbəst qərar qəbul etmək istiqamətində və onların hüquqlarının bərpa istiqamətində atılan bir addımdır. Və buna görə də baxın, dünəndən bizi heç bir beynəlxalq təşkilat tam qınaya bilməyib, sadəcə dayandırın, dayandırın. Düzdür, Fransa istisna olmaqla artıq Təhlükəsizlik Şurasının BMT-də iclasının çağırılması ilə bağlı müraciət etdi. Sabah məsələ müzakirəyə çıxarılacaq, amma nə olacaq, heç nə olmayacaq. Azərbaycanın
başlattığı əməliyyat sona qədər davam etməlidir. Necə ki, administrasiyadan dünən verilən açıqlamalara görə ağ bayraq qaldırılmalı, separatçı rejim təslim olmalı və özünü buraxmalı, ondan sonra əməliyyatlar dayandırılmalıdır. Əgər bu olmayacaqsa, bizim bu ərazidə apardığımız bu əməliyyatlar həm legitimdir, həm hüquqidir, həm də bizim haqqımızdır. Və sözlərinizə əlavə olaraq Çingiz müəllim, bax bu əməliyyatın, bu tədbirlərin hərbi obyektlərin o xüsusi vurulmasını diqqətə çatdıraq ki, bəzən olur ki, dünya mediasında qarşı tərəf bir etnik təmizləmə siyasətini həyata keçirildiyi kimi qələmə verir bunu. Amma bunu xüsusi vurulayaq ki, bax bizim görüntülərimiz də var, hərbi nöqtələrin xüsusi vurulmasını diqqətə çatdırmalıyıq bu məqamda. Bilirsiniz, bu danışa bilərik, yoxsa baxaq. Baxın, Çingiz müəllim, xüsusilə əgər şəxsi avtomobil olan ərazi varsa, oradan yan keçilir. Bax, orada heç cür əməliyyat tədbir həyata keçirilmir. Sadəcə qeyri-qanuni məskunlaşan və bandit dəstəsi kimi sığınacaq tapan hərbi birləşmələr hədəfə alınır. Harada şəxsi avtomobil varsa, ora atəş açılmır. Bəli, bu axtarışdır. Yəni, o hərbi, belə deyək, o texnikaların yerini axtarır. Hərbi silahlı birləşmələrin yerləşdiyi məkanı axtarır və sizin dediyiniz kimi yalnız hərbi obyektlər hədəfimizdir. Mülki əhali ilə təbii ki, Azərbaycan dövlətini heç vaxt düşünmür. Bax, belə situasiyalarda ümumiyyətlə mülki əhali ilə necə davranılır? Onların evakuasiya məsələləri necə həll olur bütün bunlar? Elə dünən axşam fotolar yayıldı artıq. Azərbaycan ordusunun əskərləri ilə Rusiya sülh məramlarının birgə koordinasiyası nəticəsində artıq kəndlərindən təxliyə edilmiş döyüş zonası olduğu üçün təxliyə edilmiş mülki insanların isti yemək, sığınacaq və paltarlarla təmin edilməsi ilə bağlı görüntülər var. Bu, onu bir daha göstərir ki, Azərbaycan dövləti humanizm prinsiplərini heç vaxt əl çəkməyib və çəkməyəcək. Hətta bizim müraciətlərdə, erməni əhalisinə olan müraciətlərdə də onların Azərbaycanda təhlükəsiz, Azərbaycan dövlətinin himayəsi və qayğısı altında sərbəst yaşamaq imkanlarının olması ilə bağlı müraciətlər olunub və dünənki görüntülər bir daha Azərbaycana qara yaxma ilə məşğul olan erməni lobbisinin, erməni milyarderlərinin əlində oyuncağa çevrilmiş bəzi senatorlar, bəzi kongresmenlər, bəzi ayrı-ayrı siyasətçilərin dediyi kimi deyil, heç bir etnik təmizləmədən söhbət gedə bilmədi. Və biz hətta 44 gün savaş zamanı, baxmayaraq ki, bizim Gəncə şəhəri xeyli uzaqda yerləşir, Bərdə şəhəri döyüş bölgəsindən xeyli kənarda yerləşir. Raket atəşinə tutulanda Tərtərin kəndləri, yas mərasimləri, məktəbləri raket atəşinə tutulan zaman biz döyüş bölgəsində mülki obyektləri vurmaqdan çəkindik. Bir neçə epizod var idi ki, ermənilər bilərəkdən özlərinin taktiki raket qurğularını gətirib mülki vətəndaşların həyətlərində, ot tayalarının yanında gizlədərək oradan atəş açırdılar və o təbii ki, zərərsizləşdirilməli idi. Amma biz 44 günlük savaş zamanı heç bir mülki obyektə zərər vurmadıq. Təmkin göstərdik və buna görə bəzi itkilərimiz daha çox oldu, amma biz mülki əhaliyə qarşı silahdan istifadə etmədik. Bu qanunla da qadağandı, beynəlxalq hüquqla da və müharibə cinayətləri hesab oluna bilər. Amma bir şey var ki, yəni söhbət mülki əhalidən, etnik təmizləmədən gedirsə. Bir şey var, biz 44 günlük savaş zamanı niyə xan kəndinə girmədik? Çünki artıq biz bizim şərti sərhədlərə çıxmışdıq, Ermənistan-Azərbaycan sərhədlərinə və burada olan o toplumla bağlı da əməliyyatlarımız davam etsəydi o dövrdə. Bizə dərhal etnik təmizləyici bir prezident, etnik təmizləyici bir dövlət adını yaxacaqdılar və bununla bağlı da başlayacaqdılar bizim o qələbəmizi kölgə altına almağa. Amma 3 ilə yaxın sizin dediyiniz kimi müddət keçir və bu müddətdə biz dəfələrdən sülh, dəfələrdən inteqrasiya ilə bağlı danışıqlar təklifləri etdik. Əvəzində nə gördük? Silah daşıyırlar, sursat daşıyırlar, istehkamlar qururlar. Hətta o qədər qudurmuşdular ki, mülki təyyarələrin GPS sistemlərinə müdaxilə edirdilər. Xarici şirkətlər də burada müəyyən hədəf oldular və bununla bağlı beynəlxalq mülki aviasiya ittifaqına müraciətlər olundu, beynəlxalq təşkilatlara müraciət olundu, amma yenə də ermənini sakitləşdirə bilmədilər. Əksinə, qızışdırırdılar, sülhə getməyin, müstəqillik və s. və s. ilə onları danışıqlara gəlməkdən sanki uzaqlaşdıran qüvvələr vardır. Və bugün o qüvvələr hardadır? Ermənistan bugün Qarabağda baş verən hadisə
hadiselere müdahale etmir ve etmeyecek. Çünkü dönem Paşinyan Təhlükəsizlik Şurasının iclasını çağırıp tedbirden sonra dərhal Ermənistan İctimai Televiziyası ile qeyd etdi ki, Ermənistan Qarabağda baş veren hadiselerle bağlı hərbi əməliyyatlara başlamayacak. Düzgün qərardır. Birincisi, eğer o başlayacaksa Azerbaycan'a yeniden hücum etmiş olacaq və dərhal Azərbaycan ordusu Ermənistan-Azərbaycan sərhədində ermənilərin yığdığı o silahlı texnikaları məhv etməklə elə Zəngəzur dəhlizində birbaşa silah gücü ilə açacaq. Və Ermənistan bunu bilir və Paşinyanın dünənki açıqlaması Ermənistan xalqını və Ermənistan ordusunu daha çox itkilərdən qurtarmaqla bağlı normal bir qərar idi. Amma buna da inanmaq olarmı? Təbii ki olmaz. Biz ayıq-sayıqlığı itirə bilmərik və dünya terrorizmi və separatizmi qəbul etmir. Heç bir dövlət öz ərazisində separatçı silahlı birləşmələrin olmasını imkan vermir və lazım gələndə onu məhv etmək üçün addımlar atır. Fransanı xatırlayırıq, İspanyanı xatırlayırıq yaxın zamanların işidir və bu baxımdan da Azərbaycanın bu istiqamətdə atdığı addımlar tamamilə legitimdir və döyüş bölgələrində əməliyyatdan öncə də Rusiya sülh məramları və Moskva qabaqcadan məlumatlandı. Çünki mən sülh məramlıların rolu burada nədən ibarət olur və onların hüququ dünya birliyində hara qədərdir? Bilirsiniz, əvvəla bu sülh məramlıların statusu hələ qeyri-müəyyəndir. Yəni, bunların Azərbaycanda yerləşməsi, nə bizim parlament tərəfindən təsdiq olundu, nə ümumiyyətlə Birləşmiş Millətlər Təşkilatı tərəfindən qeydə alındı və s. Amma bu ekstremal şəraitdə Azərbaycan dövlətinin qəbul etdiyi düzgün qərarlardan biridir. Çünki bu bölgəyə Türkiyənin girməsinə Ermənistan razı olmayacaqdı. Başqa fransız, ingilis də bura gələ bilməz və yeganə qonşu dövlət Rusiya idi ki, Rusiyaya razılıq verdik. Düzdür, sülh məramlar bugünə qədər üzərlərinə düşən heç bir vəzifəni normal yerinə yetirmədi. Əslində, silah sursatının daşınılması ilə ermənilərə dəstək göstərdilər. Təbii sərvətlərimizi talan edirlər, pul qazanır. Amma indi, indiki situasiyada Azərbaycan tərəfi Rusiyanı məlumatlandırdıqdan sonra Rusiya sülh məramlarının mövqeyi necə ola bilər? Sualı bugün bütün cəmiyyət bunu müzakirə edir. Onlar bizə qarşı silah işlədə bilərlərmi? Xeyr. Rusiya sülh məramları yalnız özlərinin həyatına təhlükə olduğu anda silahdan istifadə edə bilər. Yəni, hansısa bir tutaq ki, ermənə əsgəri, hansısa bir təxribatçı qurub onun həyatına təhlükə yaradarsa silahdan istifadə edə bilər. Amma qarşı tərəf əksinə gözləyir. Onlar gözləyir və bəyanat verirlər. Rusiyanı yenə də şantaj edirlər. Bu elə dünəndən Rusiya səfirliyi artıq mühasirəyə alınıb, səfirlər, səfirliyin əməkdaşı normal hərəkət edə bilmir. Artıq Ermənistana nota verilir. Və Rusiya sülh məramları nə Ermənistan silahlı birləşmələrinə qarşı silahdan istifadə edə bilməz. Heç separatçılara qarşı eləyə bilməz. Nə də Azərbaycana qarşı. Ona görə qabaqcadan koordinasiya nədir? Koordinasiya olunur ki, biz bura giririk, siz çəkilin, oturun öz qərargahınızda. Və indiki məqamda qoy tamaşaçılarımız da bilsin ki, orada indi o vaxtı biz razılaşmışdıq, 1960 Rusiya sülh məramları gəlməli idi. Sonradan su istifadə edərək onların sayını xeyli artırdılar. Lap neçə min olmasından asılı olmayaraq, Rusiya sülh məramları Azərbaycan əsgərinə qarşı silahdan istifadə edə bilməz. Artıq Moskva öz mövqeyini bununla bağlı bildirib. Tam arxeyin şəkildə Allah əsgərlərimizi qorusun, yeri gəlmişdən deyim, Ali Başkomandan başda olmaqla Azərbaycan ordusunu qorusun, döyüş gedir, şəhid də ola bilər, yaralı da ola bilər, amma bu bizim haqqımızdır. Biz haqqımızı rahat ala bilmədiyimiz üçün bu addımları atdıq və bu bölgədə sülh olmalıdır, əminamanlıq olmalıdır. Elə Xan kəndindən, indi ermənilərin məskunlaşdığı ərazilərdən köçürülmüş minlərlə soydaşlarımız var, öz atababa torpaqlarına qayıtmaq istəyirlər. Biz nə qədər gəzdiyimiz ərazilərdə mina qorxusu ilə yaşayacaq. Nə qədər hansısa bir təxribatçı diversant qrupunun o kəndə girib girməməli qorxusu ilə yaşayacaq. Və bu proses olmalıdır. Qarabağ separatçı rejimlərdən təmizlənməlidir. Yeri gəlmişəm bir şey də qeyd edeyim. Fevral ayının 2022-ci ildə, 22-sində Rusiya və Azərbaycan arasında müttəfiqlik sazişi imzalandı. Ukrayna müharibəsindən 2 gün öncə cənab prezident Moskva da bu sazişi imzaladı. O sazişin 18-ci maddəsində belə bir bənd var. Mən bunu bir neçə dəfə demişəm telekanalda. Deməli, 18-ci maddədə qeyd olunur ki, Rusiya Federasiyası və Azərbaycan Respublikası terrorizmə və separatizmə qarşı birgə mübarizə aparırlar. 18-ci maddədə açıq yazılıb. İndiki məqamda Rusiyanın bizə kömək edib terrorizmə qarşı mübarizə aparmasını biz heç istəmirik də ehtiyacımız var. Sadəcə bu proseslərə mani olmamasını istəyirdik. Və şükür Allaha ki, dünən Rusiya prezidenti də öz çıxışında qeyd etdi ki, bu antiterror əməliyyatları Azərbaycanın öz daxilində gedir.
və Qarabağ Azərbaycandırsa, orada da separatizmə yəni, qarşı bəli, mübarizəni aparmaq, lokal hərbi əməliyyatlar aparmaq hüququ Azərbaycanın hüququdur və heç kim müdaxilə edə bilməz. Ona görə də məhz Rusiyanın da bu açıqlamasından sonra o Paşinyanın o cür açıqlaması gözlənilən idi. Çünki o Azərbaycan sərhədlərini bir addım belə keçməyə cəsarət edə bilməz. Hansı ordu ilə, hansı mənəvi, psixoloji, ruh yüksəkliyi ilə erməni əsgərləri Azərbaycan ərazisinə keçə bilər və yaxud da ki, keçib hansı əməliyyatlara müdaxilə edə bilər. Baxın, Ermənistanda dünən belə deyək, Paşinyan əleyhinə keçirilən mitinqi, yəni orada düzdür, o çəkilişi özləri qəsdən elə göstərilər ki, güya insan çoxdur, amma onun böyümüş formatda baxanda baxsan bir neçə min adam var və bunlar Ermənistan ictimaiyyəti deyil. Bunlar revanşist, təxribatçı qruplardır. Siyasi, radikal partiyaların əlində oyuncağa çevrilmiş şəxslərdir. Və baxdıqda Ermənistan əhalisinin böyük əksəriyyəti bizim Qarabağda nə işimiz var deyə anlamına gəliblər və ona görə də Paşinyan bilir ki, heç bir ana öz əskərini Qarabağa göndərməyəcək və müharibəyə qoşulmaqdan da ona görə imtina etdi. Elə indi Vardanyanlar Qarabağdan çığırırlar, bağırırlar ki, ana Ermənistan ordusu, ana Ermənistan parlamenti, Ermənistan silahlı qüvvələri. Ermənistan silahlı qüvvələri Azərbaycan ərazisində keçib artıq nə isə etmək iqtidarında deyil. Bunu beynəlxalq hüquq da qadağan edir, bunu Azərbaycan ordusu da onlara qadağan edir, xəbərdarlıq edir. Əks halda daha çox itkilərə məruz qalacaqlar. Və bugün gedən antiterror əməliyyatı bizim hüququmuzdur və gec-tez bu proses olmalı idi və bugünkü gənclərimiz, əskərlərimiz, qəhrəman igidlərimiz bu missiyanı özlərinə götürüblər. Müxtəlif qoşun növlərinin hərbi xidmətçiləri və biz nə deyik? Allah onları qorusun. Amin. Allah onları qorusun. Biz onlardan fəxr eləyirik. Mən dünən telekanalda da dedim ki, onlar bilsinlər ki, indi düzdür telekanallara baxmaq imkanları yoxdur. Azərbaycan xalqının 10 milyonluq əhalisinin ürəyi bizim o qəhrəman əsgərlərimizdən döyülür. Allah Ali Baş Komandan başda olmaqla Azərbaycan əsgərini, Azərbaycan dövlətini qorusun. Biz müharibə istəmirik. Bizi bura gətirirsinlər, çıxardırlar və sonra da başlayırlar ki, danışıqlar edin, masa arxasına keçin, keçirik. Ağ bayraq qaldırılsın, Azərbaycan dövlətinin tələbidir. Silahlar yerə qoyulsun, qondarma rejim özünü buraxdığını elan etsin və Yevlağa gəlsinlər danışıqlar aparaq. Yoxsa əməliyyatlar axıra qədər davam etdiriləcək. Təşəkkür edirik Çingiz müəllim. Sözsüz ki, həyata keçirilən antiterror tədbirləri labüdlüyü ilə bir daha onu sübut etdik ki, hər şey beynəlxalq hüquq normaları çərçivəsində Azərbaycan tərəfindən həyata keçirilir və çox ümid edirik ki, elə beynəlxalq ictimaiyyət buna adekvat reaksiya verəcək. İnşallah. Qonağımız Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə idi. Təşəkkür edirik Çingiz müəllim.